Rusiyanın marağı nədən ibarətdir? Mən belə düşünürəm ki, biz təbii bu mənim ehtimalımdır, amma həyat da sübut edir, təhlillər də bunu göstərir ki, bu ehtimalın gerçəkliyi kifayət qədər yüksəkdir, gerçəklik faizi. Deməli, biz keçən il sentyabr ayında əks-terror əməliyyatı keçirərkən, yəqin ki, Ruslar ya bununla bağlı Azərbaycan tərəfinə öz istəyini ifadə edibmiş, ya hansı bir formada bilmirəm, mesajını çatdırıb, bəlkələşib ki, Azərbaycan tərəfi də onun bu gözləntisinə cavab verəcək, ya bəlkə də Azərbaycan o zaman eyham vurub ki, buna imkan yaradar. Mənimlə gəlir ki, sənin burada əsas məqsədi Qarabağdan çıxmağın qarşılığı, Qarabağdan ermənilərin çıxmasına göz yummağın qarşılığında ki, Rusiya müdaxilə eləmədi də proses indi insafən. Rusiya durdu kənarda, ermənilər getdilər. Əksinə, Ruslar Qarabağda olduğu vaxt ermənilər getdi. Əgər bugün ermənilər bizi niyə ittiham edə bilmirlər, nə etnik təmizləmədə, nə soyqırımda? Yəni, ittiham edirlər, etdikləri hamısı havada qalır, boş olaraq qalır. Ona görə ki, ermənilər Qarabağdan çıxanda, Qarabağda Ruslar var idi. Yəni, Xankəndində də Rus var idi, ermənilər yaşayan bütün məntəqələrdə Rus var idi və Azərbaycan qoşunu, Azərbaycan hərbiçiləri, Azərbaycan xüsusi xidmət orqanları Qarabağa daxil olmamışdan öncə ermənilər çıxıb getmişdi artıq. Yəni, ona görə də hansısa birbaşa və ya dolayısıyla soyqırımı, etnik təmizləmə iddiaları havada nasıl vəziyyətdə qalır və ermənilər onu heç bir hüquqi zəmində qəti surətdə o boş iddiaların altını doldura bilmirlər. Yəni, həmin vaxt Rusların Qarabağda olması... Doğrudur, amma onları Ruslar ora gətirmişdilər və onlar da gedəndə Ruslardan küsüb gediblər, bizdən deyil. Yəni, gətirmişdilər və oradan... Bəli, ona görə onlar hesab edirlər ki, ona görə bax, indi Ruslar çağırış edir, indi ona gələcəm əsas məsələ, Ruslar çağırış edir ki, biz Qarabağa ermənilər qayıtmalıdır. Bu nədir? Bu əslində Azərbaycana, bu Ermənistanı çağırışdan, bunun iki məqsədi var Rusiyanın hal-hazırda bu çağırışlarının. Bir, Ermənistan daxilində siyasi vəziyyəti gərginləşdirmək, Paşinyana təzik etmək, yəni nə bilim, 100 adamı, 150 adamı yığırlar İrəvanda, mitingdə keçirtdilər, aksiyada keçirtdilər ki, biz Qarabağa qayıtmaq istəyirik. Aydındır ki, Qarabağdan olan ermənilər Qarabağa qayıtmaq istəmir. Açıq şəkildə ki, biz Qarabağa qayıtmırıq və böyük ölçüdə mən bunu rahatlıqla demək istəyirəm ki, bu problem həllini tapıb. Böyük ermənilərin Qarabağa qayıtmaq niyyətləri yoxdur. Kəmran bəy, ən azından ona görə ki, orada Rus ola-ola, Qarabağda Rus ola-ola erməni Qarabağa qayıtmayacaq. Çünki son 3 ildə həmin Rusiyanın mövcud olduğu halda Qarabağda erməni 2 dəfə oradan çıxarılıb. Bir, deməli, 2020-ci ilin savaşında o zaman ermənilər oradan çıxdı. Rusiya müdaxilə edə bilərdi də. İndi açıq deyək, Rusiyanın o vaxt imkanları indikinlə müqayisə edilməz dərəcədə güclüydü. 2020-də 100-ə 100 müdaxilə edə bilərdi, bəli, 2020-də. Bəli, hələ Rusiyanın Ukraynaya təcavüzü olmamışdı, hələ bu qədər Rusiya dünyada izqoya çevrilməmişdi, bu qədər beynəlxalq baskı altında deyildi və ən əsası da Rusiyanın o qüdrəti haqqında, Rusiyanın məğlub edilməz ordusu, dünyanın ikinci ordusu haqqında o mis, Ukrayna ordusunun o, necə deyələr, o zirehli maşınlarına dəyib çilik-çilik olmamışdı. Hələ Rusiyanın əzəməti var idi, Rusiyanın qüdrəti vardı və o vaxt Rusiya müdaxilə edə bilərdi, rahat da müdaxilə edə bilərdi. Amma görürsünüz, Rusiya durdu kənarda. Aydın Rusiyanın məqsədi var idi ki, Paşinyanla bağlı məsələ. Yəni, ermənilər həm 2020-ci ilə görə, həm də bu sonuncu əks-terror əməliyyatına görə, keçən sentyabrdakı əks-terror əməliyyatına görə Ruslardan çox inciyiblər. İncimək də demək azdır, nifrət edirlər. Nifrət edirlər, təbii ki. Daha çox onların çıxmağına görə nifrət eləmir, daha çox onların nifrətinin səbəbi bir dəfə çıxdılar və ruslar onları oradan götürüb güclə qaytardılar. Özlə onu elan edirdilər, 5000-də gəldi, 10000-də gəldi, sonra onların generalı Muratov arayıqlə şəkil çəkdirirdi, yəni darıxmayın, biz burada sizinlə yaşayın, ikinci dəfə əlbəttə qayıtmazdırlar. Bu çox maraqlı məqamdır, çünki bəziləri deyirlər, ay, Rusiya qayıtmaz, Rusiya bugün yalvarsa da ermənilərə, ermənilər ora qayıtmaz. Siz demiş, yəni bir dəfə çıxartdın, sonra ikinci dəfə bizi burada saxlamayacaqdınızsa, niyə bir də bizi bura gətirirdiniz toy bayramla? Rusiya onları gətirdi, onlara dövlət qururdu orada, Rusiya onlara, deməli, evlər tikirdi, verirdi, gənc ailələrə, Ermənistana gələn gənc ailələrə evlərin açarlarını təqdim edirdi. Yəni, Rusiya bu boyda iş görəndən sonra... Bu boyda iş görəndən sonra günün birində elə Rusların özün iştirakından ermənilər buradan gedəsi oldular, çıxası oldular. Bütün buna görə ermənilər bir də heç vaxt Rusiyaya güvənib Qarabağa Ruslar orada olduğu müddətdə qayıtmayacaqlar.
Rusiyanın ona göre ermənilərin istədiyi nədir? Beynəlxalq təminatlardır. Beynəlxalq təminatlar, yəni onların ürəyindən keçir Fransanın təminatı olsun. Nəsə hansı bir statusdur da, Kəmran bəy, aşağı uzağa getməyə status istəyirlər hansı bir formada. Bu da hesab edirəm ki, xam xəyaldır. Çünki ermənilər Qarabağda... Qatar gedib, Qatar gedib. Tərkis çoxdan gedib. Bilirsiniz, indi o qədər əsassızdır ki, siz o zaman öz, belə deyək də, razılığınızla işğal etdiyimiz əraziləri təhvil versəydiniz, Ağdamı, Füzulini, bizim bu qədər şəhidimiz olmasaydı, biz bu boyda itkilərə yol verməsəydi, bu qədər analarımızın, atalarımızın gözü yaşlı qalmasaydı, bəlkə də biz hansı bir mədəni, milli müxtariyyət məsələsini, mədəni müxtariyyəti düşünə bilərdik. Amma bütün bunlar baş verəndən sonra tamamilə qatar gedib və bu aydındır ki, boş məsələdir və o baxımdan mən hesab edirəm ki, hal-hazırda o Ermənistana o ümidi verən qüvvələr yenidən Ermənistanda revanşizm hislərini alovlandırmaqla heç də yaxşılıq etmirlər bu erməni xalqına və erməni xalqını yenidən o quyunun dibinə itəliyirlər. Onlar erməni xalqını düşünmürlər ki, onlar Rusiyaya xidmət edirlər. Rusiyanın orada 5-ci kolondur, ata-babadan onlar... Deməli, Rusiyanın bu erməniləri... Amma kimsə deyə bilər ki, bəlkə mənim sözümdən o çıxır ki, Ruslar Qarabağda qaldıqca erməni ora qayıtmayacaq. O demək ki, biz Rusiyanın orada qalmağında maraqlı olmadıq. Əsla, Rusiya Qarabağdan çıxanda da o vaxt çıxacaq ki, Rusiyanın artıq bu bölgəyə müdaxilə eləmək imkanı olmayacaq. Rusların orada qalmağın səbəbi elə odur ki, erməniləri ora qaytarmağa çalışırlar, qaytarsınlar. Onlar onun üçün orada oturublar ki, bir vaxt götürüb qaytarsınlar ora. Yəni, Azərbaycanın və Türkiyənin bir geosiyasi tandem olaraq Rusiyanı Qarabağdan çıxartmağa gücü yetəcəksə, artıq ermənilərin ora qayıtması məsələsi də gündəmdən çıxacaq. Yəni, Ruslar orada olduqca, Ruslara görə qayıtmayacaq ermənilər. Daha Rusiya üçüncü dəfə güvənməyəcək də. Yəni, bilirsiniz, iki dəfə aldandılar Ruslara və yandılar. Üçüncü dəfə axmaq olmalıdırlar ki, yenə Ruslara aldansınlar. Amma Ruslar da oradan gedəndən sonra, o nə deməkdir? Rusiya oradan gedəndə o deməkdir ki, Azərbaycanla Türkiyənin gücü çatdı Rusiyanı Qarabağdan çıxarmağa. Azərbaycanla Türkiyənin Qarabağdan çıxarmağa gücü çatandan sonra da bizim nəyimizə lazımdır, biz oradan erməniləri yenidən gətirib orada yerləşdirik. Həm də onu nəzərə alaraq ki, deməli, Kəmran bəy, orada bir məsələ var. O beynəlxalq təminatlardan danışırlar. Beynəlxalq təminat niyə erməniyə verilməlidir ki? Biz ermənilərin ərazilərini işğal eləməmişdik. Ermənilər özləri öz xoşlarına çıxıb getdilər. Bizim ərazilərimiz işğal altındaydı və beynəlxalq təminat bizə lazımdır. Əgər beynəlxalq təminat verilməlidirsə, bizə verilməlidir ki, bir də ərazilərimiz işğal altında düşməsin və bir də ermənilər bizim ərazilərimizi işğal eləməsin. O beynəlxalq təminatların da biz heç nə olduğunu gördük. Yəni, 30 il ərzində Azərbaycan ərazilərinin işğaldan azad olması üçün o beynəlxalq təminatları təəssüf ki, heç bir ciddi əməli rol oynamadı və Minsk qrupu faktiki olaraq turist qrupuna çevrildi. Gəldilər, getdilər, gəldilər, nəticə ortada olmadı və nəhayət Erdoğan demiş, öz göbəyimizi özümüz kəsəsi olduq. O baxımdan o beynəlxalq təminatların da mahiyyəti heç nədir. Amma niyə Ruslar, Rusların nəyinə lazımdır ki, son dövrlər israrla bu mövzunun üzərinə gedirlər ki, biz erməniləri Qarabağa qaytarmalıyıq. Mən düşünürəm ki, bu Ermənistandan da Paşinyandan da çox Azərbaycana təzikdir və Azərbaycanla hal-hazırda Rusiyanın münasibətlərində gərginlik gözlə görünəndir. Ən azı mən bu gərginliyi görürəm.